Sen olacağız Zirey. Amin. Amin diyen diller Allah'ın ölmesi. Hemşe tuvaya geleyim. Tuvaylar. Bak onu da alın sen bak üçünü. Bu maşınla gelir bu yazı sayısı. Ha, öyle ziyan yok. Ney? Ağzını nasıl kesin? Ağzını nasıl kesin? Bu taraftan kesin. Evet, buradan kesin.
paylaşmak da olur. Birisi paylaşmak da olur. Birisi sevgiyle. Allah sana bala hayır versin, oğluma da hayır versin, sana da. Otur, bir tane güzel göçer, sana oğlan vermişim. Canımı da sana kurban eləmişim, evim de sana, evimin ahırıncı, ah, evi ağaclarım da sana. Otur. Ağzını kadar mandalin ağaclarım da sana. Hamsi sana, otur. Ay, sen de vardı, hani ben ustur koydum. Manda derim, ne için oturmuyor? Allah video çəkəni də canı salamat eləsin. Həmişə bura, həmişə video çəkməyə gəlsin. Allah xeyir versin. Sağ olun. Buyur, buyur.
Bütün hamısı bildiği kimi Tamalakçının toy məclisidir. Yani bu, burada oğlanlar var, onların çoxdankı arzusudur ki, bugün üç gün həyata keçir. Tamalakçın da elə bir oğlanıb ki, yani öz sinif yoldaşlarının, dostlarının, tanışlarının toyunda necə lazımdır çıxış edir. Mən elə bilirəm ki, bugünkü toy bəlkə də yeganə toy olar ki, kənddə belə bir toy keçsin. Bunda çayın, indiki sabahkarımız Camalakdindir, Camalakdinin sağlığına. Allah xoşbaxt eləsin. Gələnlər bu vaxtı atı olsun, arzımız budur. Sağ olun. Olsun. Olsun. Kardeş dediği kimi Camalakdin bizim sinif yoldaşımız, həm də kətçimizdir. Allah xoşbaxt eləsin. Allah an verin öz böyüklüyünə. Heç vaxtı neyini, nə tərliyi, öz ailəsi ilə heç vaxtı. Yəni, hər şey sadə yoluna həll edilir. Yola verir. Qamı gün o gün olsun, oğlun olsun. Oğlun toyun qeyd edilir. Sağ ol. Camalakdin mənim də sinif yoldaşımdır. Həm də bir yaxın bir dost kimidir. Mən onu xoşbəxtliyə arz edirəm. Əsas olduğu həyatda xoşbəxtliyə. Sağ ol. Camalakdin həm yaxşı yoldaşdır, həm yaxşı dostdur, həm də bizim kəndimizdə telekommunikasiya sahəsində çox işləyir Camalakdin. Allah özünə sağlamlıq eləsin, xoşbaxt olsunlar, qoşa qarşınlar. Allah xeyirlərin olsun. Allah mübarək olsun. Sağ salamat, xoşbaxt olsun. Allah mübarək olsun. Çox mübarək. Əzəbəyə Allah xoşbəxt eləsin, oğlunu düzdü olsunlar. Həmşə bu həyata toya, şadlığa gələr. Allah mübarək eləsin. Xoşbəxt olsunlar. Xoşbəxt olsun. Qurban dostu. Allah mübarək eləsin. Qurban dostu. Günəcün olsun, bir sürü olsun. Allah mübarək eləsin. Xoşbəxt olsun. Allah mübarək eləsin. Xoşbəxt olsun həyatda. Allah bayaqları bu xoşbəxt eləsin. Oğlu qızlı olsun. Həmcə bu həyata xeyir işə gələr. Subay qardaşlar üçün olsun. Sağ ol. Xeyirli olsun. Mən onun böyük qardaşının adından da təbrik edərdim. İki qardaşımızdır, Müzafir bəli. Onlar orada yoldaşımız çox olur bizim. Ağam qəlbindən çıxmadı. İndi o yürəyi buradadır, oturub bəlkə də orada möhkəm darıxır. Onun adını da təbrik edirəm qardaşım. Sağ olun. Bugün Camalakdinin həyatında ən əlamətdar gündür. Onun deməli, Vüsala yetişdiyi axşamdır. Mən onu təbrik edirəm. Xoşbaxt olsun o, ona layiqdir. Mən razıyım ondan. Allah onu xoşbaxt edəsin. Həyatda heç bir çətinlik olmasın. Sağ olun. Allah xoşbaxt edəsin. Açıq Allah mübarək olsun. Allah mübarək olsun. Ben bizim oğlunla hayatta ancak mehribancılık hayatta firavan olsun. Tamam, hoşbaxt olasın. Allah hoşbaxt olasın. Allah hoşbaxt olasın. Allah hoşbaxt olasın. Allah hoşbaxt olasın. Hayır. Yani sana ne sen? Sana bakarım ha. Allah hayırlı versin. Tamam. Hayatta ben Camalakdinə bir tane xoşbəxtçilik arzu edirəm. Bir de ki can sağlığı. Yaşasın onlar da. Elə bunlar olsa kalan her şey özü cəldə. Subaylar üçün arzu edirəm. Həmişə bu. Bizim sinif yoldaşlarımıza bir iki sevinç yaradı. Rahat kardeşimiz zəng edir, Camalakdin təbrik edir. Valla sağ ol, yada salırsan Camalakdin. Nəyi Camalakdin yada düşürəsi oğuldur. Çox tanış. Camalakdin toy da hərlənməlidir bütün toylardan. Çünki bütün toylarda ürək istəyən kimi iştirak edir. Sağ olun.
Hoşbaxt olsan. Çox sağ ol. Bütün qonaqları kontrol etdi səfalətdir. Mən çox sevinirəm ki, mənim dostlarım, tanışlarım, kətçilərim bu gün mənim həyatımdadır. Mən özümü çox belə fəxr hissi ilə deyə bilərəm ki, çox sevinirəm. Xoş gəlib hamısı, məni sahib gəliblər. Gün o gün olsun, onların hansı evdə subay uşaqları var, onların toyunda necə lazım bir işləsin? Subayların da toyunda. Çox sağ olun. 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 Allah cəmanətini xoşbaxtlığınızı artırsın. Hayırlı olsun. Həmişə həyata, şadlığa gələk, toya gələk. Amin. Allah həmişə toy eləsin. Şadlıq olsun. Sağ olun. Ben bu daha var. Allah'ın var eşləsin. Xoşbaxt eləsin. Qubaylar sözü. Həm şadlıq eləsin. Baktığınız var, rakiler. Oğlanın cümlesi, salamat edersin. Keski, hanlı, hoşbaxt olsun. Boş adım atsın. Rüşen. Ağır hayatım. Hakikaten ağır. Sen de Allah'ın için. Çok demek için de. Sağ olun. Allah'ın için. Gördü ilə qoyanlar. Başın var olsun. Müzafir orada baxacaq. Başı üçün də. Hə, hökm var. Müzafir orada baxacaq bizə. Müzafir də özündən küsünə də gəlmədi. Hə, onun özündən küsünə. Deyir ki, başı üçün də burada. Lider, hə. Bizim əvəzində burada. Hə, burada. Yaxşı. Səfər. Səfər, bir şişəl mən söz gələm. Dedim, mən dedim. Allah mübarək ilə sən. Allah xoşbaxtlıq. Zahir orada da qoxacaq, səni də görəcək, məni də görəcək, hamımızı görəcək. Çox sağ ol. İki yandana salamı oradan göndər. Sonra mən deyəcək. Deyin, sən deyin. Deyin, sən deyin, mən deyəcək. Baxşı. Əfi, mənim bağışlayın dədə. Buyur, buyur, bu ayıb deyil. Buna böyük qardaşlar çıxış eləsin. Hə, buyur, siz bizdən böyüksünüz, danışın. Allah eləməsin. Bu gün dədə. Yox, düz demən, siz bizdən potasız gələk deyirdin. Pota demən. Bağışı. Buyurlar məni bağışlasın. Buyur, buyur. Zamanatının bunun toy məclisidir. Toy münasibədə təbrik edirəm onu. Xoşbaxt olsun. Qoy bura. Boşa qarışsınlar, oğlu qızlı olsunlar. Qoy bura da. Mən çox arzu edirdim, bu gün mənim böyük qardaşım burada iştirak eləsin. Gələ bilməyib, gəlməyib. Biz onu bağışlayırıq, ay malum. Düz demədin sənə. Biz onu bağışlayırıq. Bəli, müzafir də yaxşı olandır. Biz cəmanadını çağında vurmuşuq, gəlin bunu buraya müzafirin sağlıqa. Müzafirin sağlıqa vuracaq. Mən burada müzafirə salam göndərirəm. Öz adımdan, öz dostumun Cəfərin adımdan, Cəfəri yaxşılanır. Öz dostum Cəfərin adımdan salam göndərir ona. Bizə baxsın. Orada da bizim əvəzimizdə o bizim sağımıza o vurar orada. Hə, sağ olun. Sağ olun. Allah Allah. Sağ ol. Allah can sağ ol. Sağ ol. İndi Röşen de... Röşen orada da bir kişi var. Orada da uzun. Sen oyna tut. Oyna tut. Oyna tut. Oyna tut. Oyna tut. Oyna tut. O şerikinden mi oldu? Bura koydu. Avval Maksim iki sıra tutuyor. Bizim bayimizin... Hayata bu. Koşanlıyor. Hayata gel bu. Koşanlıyor. Hayata gir hayata. Gel bu da bu işi yanan burada bir yere. Allah'ın salama kirasını. Bayi, ben toy münasibetle tebrik ederim. Allah ona feyir verir. Gül harda, döndürəm bu. Var işini bıraksam artık. Ne yapıyorsun? Bana da. Thank you.
Her zaman
Her zaman yaxşını yaşa saxla sən Düzlüyə meydan ver kerim olma sən Coşkun çaylar kimi gürlaşanma sən Qəlbində alçalar ifrət istənən Oğuldur acar odu deyənlər Ailənin şöhrəti yandı deyənlər Cəmaləddin bəy şirindir Şirindir nəvənin dadı deyənlər O günü görməyə möhlət istənən Həziyan toyqanədən Gəlin hər zaman bu toyqanədən Allahdan arzum budur cəmi subayları belə solmuş Qardaşa da qismət olsun bu toyqanədən Mən aşıqandı bulam oyuna Mən aşıqandı bulam oyuna qamətinə boyuna Allahdan arzum budur Allahdan arzum budur Həmişə qutlaşasız subayları Subayları gün o gün olsun ki belə solmuş qardaşınızın toyu Mən aşıqsız diləsiz Mən aşıqsız diləsiz Şahdanı var həmişə belə deyib güləsiz Gün o gün olsun ki, ey qaşlar cəmi subayları Cəmi subayların şəhərində deyib güləsiz Hamınız günləri Qədər kəndində
Cəmalətinin toyunasına gəlmişsiniz. Birincisi, bunu demək istərdim ki, bu günləri bu kətdə bu ailənin 3 toyu olmuşdur. Bu həyətdə 3 toy keçirmişdir. Dünkü toy 4-cü toydur ki, qardaşlar, analar, dayılar, qonaq-qrəbə yığışıb, toyun gözəl maraqlı keçməsinə çalışırlar. Toy sahibi adından bütün gələn qonaqları, bütün burada iştirak edən ağsaqqalları hamını sanılıyıram. Toy sahibinin dediyi bir söz var, dedi, xahiş edirəm hər bir qonaqlarımızdan bu toyda özlərini, öz bağlarının toy sahibi, toy hükmü keçirsin. Gənclər öz qardaşlarının toyu bilsin və sakitliklə toyun keçməsində iştirak etsinlər. Bu gözəl məclisimizin Cəmaləddin bəyin qardaşları Qurban, Fazil Qurbanı dəvət eləyib bura. İç xeyir divanı istərdi ki, Qurban bir qardaş kimi siz verəsiniz, buyur. Sağ ol, qardaş Əli. Söz verdiyi üçün minnətdarım. Bu gün mənim qardaşımın toy məclisidir. Evin kiçik oğludur. Onun toy, eşitəndə ki, onun toyu olacaq. Mənə xəbər elə zəng elədilər. Mən böyük sevinclə bura gəlmişəm. Bugün mən çox şadım ki, bugün mənim qardaşımın toyudur. Çox istəyərdim ki, böyük qardaşım burada iştirak eləsin. Amma müəyyən səbəblərə görə gəlib çıxa bilməyib. Bugün mən bütün qardaşlarımın adından iştirak edirəm burada. Burada olmayan qardaşlarımın adından. Nəhər İskər, mən buradan müzafirçi salam göndərirəm. O cümlədən Smolenskdə olan qardaşım üçün. Və başqa bir qardaşım başqa bir şəhərdədir onun üçün. Məni böyüklərin bağışlasın burada, Emin dayı, Bomed müəllim. Ümumiyyətlə, mənim böyüklərim məni bağışlasın. Mənim ailəmi saxlamışam burada. Öz uşaqlarım üçün. Ailəm üçün buradan salam göndərirəm. Onlar ürəyi bu gün buradadır. Yəni, istəyərdim ki, onlar şəhərinə bir mahnı oynayaq. Cəmaləddinə Allah da xeyir versin. Cəmaləddin, biz hərəmiz buradan ayrı düşmüşük. Bütün evin ağırlığı Cəmaləddin üstündədir. Mən deyərdim ki, Cəmaləddin bizim hamımızdan cəsarətli oğlandır. Yəni ki, ev kəndi xeyri, şəri, bütün ailənin dolanışığı onun üstündədir. Bizdən çox qeyrətli və cürətli oğuldur. Ona görə də mən belə qardaşına fəxr edirəm. Ona çox sağ ol deyirəm. Sağ olsun, xoşbəxt olsun. Sağ olun. Alkışlayın Cəmaləddin kimi oğlanı, ana qaydında qalan, ana qüsumətində duran oğlanları. Mahnu. Səbinə. Səbinə mahnusu. Qardaşlarınız hamısı Rusiyanız qarıqdələrdir. Mən həmişə doy edirəm onlara. Və yenə də həmən ifa Rusiyanız qarıqdələrdir. Çörək qazananları Allah düşmən xətəsindən, yol qədəsindən hifz eləsin. Allah onlara can sağlığı versin. Yəni onlar orada çörək qazanırlar və bütün Azərbaycanın demək olar ki, bir 70-80% onların göndərdiyi çörəklə bəhrələnirlər. Allah onlara can sağlığı versin və bütün sənətçilər də hamı gözün dikib Rusiyaya. Rusiyadan nə vaxt kömək gələcək? Və mən üzümü tuturam həmin adamlara, qəribidə, qürbətdə olduğu üçün, qürbət haqda bir bənd oxumaq istəyirəm.
Ömrümün günleri büktü boynunu. Ömrümün günleri büktü boynunu. Esti yaman esti yel gürbetim. Başıma dağlar tek kar elendi kar. Gezdi saçlarımda el gürbetim. Hesretten kuzu tekmeleyir yürek. Çare yok her derde ya dözesen gerek. Yalvar, yalvarlar yedirse de böcey ana tek zehir tuluğudur. Dili gürbetin, dili gürbetin. Vetensiz dünyada Allah neylerdim. Vetene çatsaydım kalmazdı derdim. Ana kucağında rahat ölerdim. Ana kucağında rahat ölerdim. Akmazdı gözümle seni gürbetin, seni gürbetin. Yarım sevinen, canım sevinen.
Thank you.